Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Donetsk vilayətinin Peski kəndində şiddətli döyüşlər gedir. Rusiyanın kəndi ələ keçirdiyini iddia etməsinə baxmayaraq, hələ də ora Ukrayna hərbçilərinin nəzarətindədir. Oxu24.com xəbər verir ki, bu barədə Donetsk hərbi administrasiyasının rəhbəri Pavel Kirilenko deyib. Komandanlığımız tərəfindən rusların planlarının baş tutmaması üçün əlavə tədbirlər görülüb, o bildirib. Kirilenko'nun sözlərinə görə, ruslar növbəti hücumu həyata keçirmək üçün Peski qəsəbəsinin köməyi ilə Avdiyevkadan yan keçmək istəyir.